Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarının təhsil sisteminə diqqət və qayğısı, islahatların uğurla həyata keçirilməsi, bu sahədə mövcud problemlərin həllinə, təhsildə yeni-yeni nailiyyətlərin qazanılmasına həlvəli şərait yaratdı. Müstəqillik yolunda inamla addımlayan doğma respublikamızda elmi biliklərin inkişafının zəruri olduğu bir dövrdə Müərifçiliyə bu cür qayğı və diqqət göstərilməsi, yeniyetmə və gənclərin elmi biliklərinin əsaslarına dərindən yiyələnməsinə əsaslı zəmin yaratmışdır. MÜZİK Bunu keçənci şəhərində fəaliyyət göstərən orta təhsil ocaqlarının timsalında aydın görmək olar. Son illər orta məktəblərdə əsaslı təmir tikinti işləri aparılmış bu təhsil uzaqlarında şagirdlərin normal təhsil almaları üçün hər cür şərait yaradılmışdır. Həmçinin aparılan abadlıq təmir işlərinə görə məktəbə göstərdiyi diqqət və qayğıya görə Respublikamızın prezidenti İlham Əliyev cənablarla, ölkəmizin birinci xanımı, millət vəkili UNESCO-nu və UNICEF-i qoşma məramlı səfiri Mehriban Xanəməliyev və Və şair rəhbərliyinə dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Biz də öz növbəmizə çalışacağıq ki, bu tədris orqanı da Azərbaycan təhsilinin səviyyəsini yüksəltdirsin. Azərbaycan Respublikasının təhsil sistemində beynəlxalq standartlara uyğun ixtisasların aparılması Təhsilin inşafı və onun maddi-texniki bazasının möhkəmləndirilməsi naminə Ulu öndərimiz Heydər Əliyevin 30 mart 1998-ci il tarixində sərəncamı ilə əsası qoyulan indiki təhsil islahatı Respublikanın hər yerində olduğu kimi Gəncə şəhərində də lazımi səviyyədə həyata keçirilir. Bu il Gəncə şəhərinin təhsil oxucuları Yeni tədris ilinə tam hazırlıqlı başlanıb. Bütün məktəblərdə hälli xüsusi vəzibə olan çəmkəsir işlər tam görülüb qurulmuşdur. Payız qış mövsümünə hazırlıq işlərinə hazırlıq erkən başlanıb və bu sahədə xeyli məqsəd yönlü işlər həyata keçirilib. Bu zəruri vəzifə tədbirlərin vaxtında və keyfiyyətlə görülməsi şagirdlərin qış mövsümündə Normal təhsil almalarına əlverişli şərait yaratmışdır. Məktəblərdə texniki təşkilatı işlərin aparılmasında böyük zəhmət payı varımız. Gənc zanaət işçiləri bu işlərin görülməsində və qarşıya çıxan hər hansı problemlərin müsbət həllində onlara göstərilən diqqət və qayğıya görə Respublikamızın prezidenti İlham Əliyev janablarına Gəncə şəhər rəhbərliyinə və şəhər təhsil idarəsinin rəhbərinə öz minnətdarlığımı bildirirəm. Bu gün Azərbaycanın bütün şəhər və rayonlarında həm prezidentin göstərişi ilə ümumi orta məktəblərin, uşaq bağçalarının yenidən təmir olunub hər tərəfli əsaslı şəkildə və bizim balalarımızın gəlməyə əslində bütün şəhər ayrılıq oldu olduğu kimi, son vaxtlar Gəncə şəhərində də belə bir mütəhəssis məktəblərin əsaslı təmirləri məsuliyyətə götürülüb. 2011-2012-ci dərsilində Gəncə şəhərində artıq 10 məktəb əsaslı şəkildə təmir olunub və bizim gəncləsinin iqtirafına verilmişdir. Belə ki Bu məktəblərdən Gəncə şəhərində 40 nömrəli məktəb, 32 nömrəli məktəb, 15 nömrəli məktəb, bu cümlədən məktə, 30 nömrəli tam orta məktəb cari ilin əvvəlində istifadəyə verildi. Bu yığıncaqlar da içər, yenidən 23 nömrəli məktəb, 8 nömrəli məktəbdə uyğunlaşdırıb istifadəyə verildi. Yaxın günlərdə 31 nömrəli məktəb, 3 nömrəli məktəb, 16 Bütün görüşlərdə cənab prezident, Dövlət Mühafizə Nazirliyinin ümumi nəzarətinin ümumi əhəmiyyəti nəzərində bunun göstərişinə əsasən bizim Gəncə şəhəri icra hökumətinin başçısı hörmətli Ərbərlı müəllim də buna böyük rəhbərlik edir. Ərbərlı müəllimim birbaşa rəhbərliyi çərçivəsində bunun diqqət və qaydası nəticəsində məktəblər bu qaydada hər tərəfli gözdən təmir olunur. Budur qaldı 30 nömrəli məktəbə. Bu məktəb 50-ci ildən fəaliyyət göstərir. Sonralar 70-ci illərdə buna iki əlavə корпус tikiblər. Məktəbin vaxtilə böyük ənənəsulub, baxın sonradan məktəb niyə ki Sovetlər dövründə də, onlar sonrakı dövrdə də məktəb bir dəfə doğrusu də təmir olunub. Amma gördüyünüz kimi, gün gözümüz gözlərimizlə görürük, məktəbin vəziyyətini dərs qavmetləri, idman zalı, hop zalı, məktəbin həyəti, həndbol meydançası, futbol meydançası, volebol meydançası, məktəbdə kimi 12-ci ilin yay ayında məktəbin buraxılış siniflərindən izin müntəqali məktəblərə hər təsə 32.6% şagil qəbul olundu. Belə ki 500-dən yuxarı toplaya 3 şahidimiz oldu. 18 nömrəli qrup. Qalan uşaq şahidlərimizdə 946 300-dən yuxarı ətoqluyu Respublikanın bu tərəf halı təhsil ocaqlarına qəbul olunduğu. Təhsilin humanisləşdirilməsi, inteqrasiya, şagirdlərin seçib seçdikləri fənləri daha dərindən mənimsəmələri, müəllimlərin müasir dövr üçün səzəyə və olan bu metodlara qarşı Məsuliyyətsinə astılar. Şagidlərin elmi birliklərə dərindən yiyələnməsi yolunda öz ömrünün şam kimi əridən pedaqoji kollektiv üzvləri, öz vəsə və borclarına məsuliyyətini dərindən başa düşür və öz işlərini günün vacib tərəfləri səviyyəsində qurmağa çalışırlar. Tədrisin keyfiyyətinə verilən tələblər eyni zamanda müəllimlər ilə şagidlər arasında yaranan qarşılıqlı əlaqə Müsbət mövcudluğunun inkişafına verilən tələblər deməkdir. Böyük təcrübəyə malik, peşəsinə sevən, işinə məsuliyyətlə yanaşan müəllim kollektivi, təşkilatçılıq qabiliyyəti, torpağına, xalqına bağlılıq, yüksək mənəvi əxlaqi keyfiyyətlərə malik olmaq kimi müsbət cəhətləri özündə birləşdirmək. Məktəbdə pedaqoji işin səviyyəsini daha da yüksəltmək pedaqoji kollektivin əsas iş istiqamətlərindən biridir. 32 nömrəli tam orta məktəbin tədris maddi bazası, qüvvədə olan təlimat və tədris proqramlarına məzmun və tələblərinə cavab verəcək səviyyədə qurulmuşdur. Tənkabinetlərinin təhsili, dərs məşğələlərinin elmi metodik səviyyəsi müxtəlif Tədris avadanlıqları və əyani vasitələrlə təhsilin zənginlənməsi məsələsi daim diqqət mərkəzində saxlanılır. Fənn müəllimləri əyani vasitələrlə kabinetlərin zənginləşdirilməsində öz səylərini əsirgəmirlər. Bütün bunlar məktəbdə təlimin əyanlaşdırılmasına, səmərəli qurulmasına, dərslərin imkan daxilində kabinet sistemi ilə təşkili üçün lazımi şəraitin yaradılmasına səbəb olur. Kollektivin gərgin əməyin nəticəsində pedaqoji kollektivin təlim-tərbiyə sahəsində qazandığı uğurlar ilbəil il artır. Şagirdlərin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunmaları qarşıda duran əsas fəlsəfələrdən biridir. Ölkəmizə müharibə gətirdiyi bir dövrdə bu sahəyə diqqət həmişə olmalıdır. Müəllimlər ixtisasından asılı olmayaraq şagirdlərdə vətənə, torpağa bağlılıq ruhunda hisslər aşılayır. Onların cəmiyyət üçün layiqli vətəndaş kimi yetişmələrinə səy göstərir. Məktəb rəhbərliyinin göstərişi ilə il arzında təhsil ocağında şagirdlərə döyük vətən müharibəsi və Qarabağ veteranlarının görüşünü təqdim edir. Müharibə veteranları ilə şagirdlərin bu cür görüşləri yeni nəsilin uşaqlıq dünyasında yaddaşlara iz buraxır. Onların vətənpərvər kimi yetişmələrinə Rahmatli dərəcədə kömək edir. Bundan başqa Şahin cəsurlar və digər bu kimi hərbi idman yarışlarında məktəbin komandası həmişə layiqli yer tutur. Umversaylı tam orta məktəb tədrisin keyfiyyəti üzrə aparılan işə görə qabaqcıl məktəblərdəndir. Bu işdə məktəbin pedaqoji kollektivi şagirdlərin təlim-tərbiyəsinə gərgin əmək sərf edir. Məktəbdə hər cür əyani vasitələrlə təmin olunmuş dərs otaqları və kabinetlər şagirdlərin istifadəsindədir. Hər tərəfdə səliqə-sahman göz oxşayır. 15 saylı orta məktəb təhsil islahatının həyata keçirilməsində digər təhsil ocaqlarından geri qalmır. Burada dərslərlə başlamış, dərslər tədbirlərə də nizamı vahid xətt diqqət nəzərində saxlanılır. İslahatə uyğun şəkildə fəal təhsil usulları sistemləşdirilmişdir elmi pillə pillə inkişaf etdirilməsi üçün mühüm yollar axtarılır. Məktəbdə nümunəvi müəllimlər çoxdur. Onlar hamsa ayrı-ayrılıqda nümunə obyekti ola bilər. Pedaqoji kollektiv elmi metod hazırlığının səviyyəsini daim artırıb öz zəhrində işləyib bilik və bacarıqların müəssisənin savadlanmasına təsir. 15 saylı orta məktəb müsbət keyfiyyətlərə malik müəllimlərin çinində öz məhsuldan çaxlanı yaşayır və sabahə ümidə amil olur. Təhsil və təhsil işçilərinə böyük diqqət və qayğı göstərir. Biz bu qayğını həqiqət hiss edirik. Respublikamızda təmir olunmuş məktəblər əsaslı şəkildə təmir olunur, əsaslı şəkildə təmir olunur. Bu məktəblərdən biri də 15 nömrəli tam orta məktəb Ə 15 nömrəli məktəbə bu ilin sentyabrında əsaslı təmir olunaraq pedaqoji kollecivin və şagirdlərin istifadəsinə verilmişdir. Bu bizi çox sevindirir. Təhsildə təlim-tərbiyə işlərində yeni uğurlar və fəaliyyət qazanmağın səbəbidir. Bizə verilən bu imkana görə biz bu qabzun prezidenti cənab İlham Əliyevə və şəhrimizin rəhbərinə özlərinin minnətdarlığımızı bildiririk. Təhsil ocaqlarında şagirdlərin elmi biliklərə yiyələnməsi üçün Onlar isə vətənpərvərlik, istərsə də cəmiyyət üçün layiqdir vətəndaş kimi yetişmələri pedaqoji kollektivin qarşısında duran ən önəmli vəzifələrindəndir. Onlar bu vəzifələrin öhdəsindən layiqincə gəlmək üçün bütün daxili imkanlarından səmaralı istifadə etməyə çalışır və buna nail olurlar. İndiyədək görülən işlər həyata keçirilən tədbirlər son həddi deyil. Hələ qarşıda görülməsi işlər çoxdur. Onlara zəmin yaratmaq üçün bütün səylər birləşdirilməli, səfərbar edilməlidir. Zaman keçdikcə bütün bunlar əməliyyata çevriləcəkdir. Bunun üçün geniş imkanlar mövcuddur. Dövlətimizin təhs ilə göstərdiyi böyük diqqət və qayğı ölkəmizdə fəaliyyət göstərən təhsil işçilərindən qarşıda duran bütün işlərin öhtəsindən layiqincə gəlməyə səslənir.